2011-ci ildə Türk Dilli Ölkələrin Əməkdaşlıq Şurasına üzv ölkələrin dövlət başçılarının ortaq qərarı ilə 3 oktyabr Türk Dilli Ölkələrin Əməkdaşlıq İşbirliyi günü elan edilib. Şuranın baş katibi Ramil Həsənov qeyd edir ki, bu müddət ərzində əməkdaşlığın fəaliyyət dairəsini əhatə edən iqtisadiyyat, gömrük, turizm, təhsil, strateji əməkdaşlıq, informasiya, kommunikasiya və bir çox sahələrdə işbirliyi artıq ilkin bəhrələrini verməkdədir. Ötən ay dövlət başçılarının iştirakı ilə Qazaxıstanın paytaxtı Astana şəhərində keçirilən samitdə ortaq televiziya kanalının və ortaq Türk tarixi kitabının ərsəyə gəlməsi ilə bağlı konkret addımlar atılıb. Ortaq televiziya kanalının qurulmasından bağlı ilk dəfə hökumətlər arası protokol imzaladı. Hal-hazırda bizim ekspertlər qrupu layihənin üzərində konkretlik üzərində işləməkdədirlər. Yəni bunun büdcəsi nə qədər olacaq, hansı ölkədə yerləşəcək, hansı dillər əsasən istifadə olunacaq. Digər bir uğurumuzu qeyd edə bilərəm ki, Beynəlxalq Türk Akademiyası tərəfindən üzərində işlənilən bizim ortaq Türk tarixi kitabının ərsəyə gətirilməsi. Çox güman ki, 2016-cı ilin sentyabr ayında və yaxud da 2017-ci ilin sentyabr ayındakı dərs ilində artıq orta məktəblərimizdə Azərbaycan tələbəsi ortaq Türk tarixini Qazaxıstan, Qırğızstan və Türkiyə tələbəsi də eyni şəkildə oxuyacaqlardır. Baş katib Türk Şurasının BMT-də müşahidəçi statusunun əldə edilməsi ilə bağlı görülən işlərdən də bəhs etdi. Çox xoş hal ondan ibarətdir ki, əvvəllər bizə qarşı çıxan bir çox ölkələr artıq öz vetolarını götürüblər, aparmış olduğumuz ciddi ortaq fəaliyyət nəticəsində və ümid edirik ki, bu yaxınlarda, yaxın gələcəkdə biz Türk Şurasının üzv ölkələrinin BMT yanında daimi nümayəndəliklərinin də birgə dəstəyi ilə ki, biz buna artıq nail olmuşuq, biz bu gözəl nəticəni əldə edəcəyik. Sonda o da qeyd olundu ki, Şuraya üzv ölkələrin dövlət başçılarının Astanadakı 5-ci zirvəsində tərəflər strateji əməkdaşlıq çərçivəsində imzaladıqları bəyannamə ilə Türkiyədə və bölgədə baş verən terror hadisələrinə qarşı dünya ictimaiyyətini qətiyyətli addımlar atmağa çağırıblar. Rəhmə Mirzəyeva, Dilqən Mirzəyev, Carçı, İstanbul.